İyunun 24-də paytaxtın Xəzər rayonu Şuvalan qəsəbəsində əvvəllər dəfələrlə məhkum olunmuş, hazırda axtarışda olan 1986-cı il təvəllüdlü Allahverdiyev Rövşən Oktay oğlu polis əməkdaşları tərəfindən saxlanılarkən silahlı müqavimət göstərib. RTV-nin məlumatına görə bu haqda Daxili İşlər Nazirliyi və Baş Prokurorluq birgə məlumat yayıb. O polis əməkdaşlarına mane olmaq məqsədi ilə ailə üzvlərini önə verərək yayınmağa və cavab tədbirlərinin qarşısını almağa cəhd edib. Yaranmış vəziyyətdən istifadə edərək Lancaster markalı of silahından atəş açaraq 3 nəfər polis əməkdaşını və 1 nəfər mülki vətəndaşı qətlə yetirib. Davam etdirilən tədbirlərlə Rövşən Allahverdiyev polis əməkdaşları tərəfindən zərərsizləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq hərəkətləri davam etdirilir.